Azərbaycan qlobal miqyasda minalarından ən çox çirklənmiş ölkələr arasındadır. Belə ki, onun ən mühüm regionlarında hələ də minaların və müharibənin partlayıcı qalıqlarının izlərinə rast gəlinir. Bunu mina təhlükəsi ilə mübarizə, innovasiyalar və qabaqcıl təcrübələr mövzusunda Beynəlxalq Texniki Konferansda çıxışı zamanı Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov deyib. O bildirib ki, minaların ətraf mühitə təsiri olduqca böyükdür. İlkin hesablamalara görə Azərbaycanın işğaldan azad edilmiş ərazilərində 1,5 milyona yaxın mina yerləşdirilib və 9000 kvadrat kilometrə yaxın ərazi minalarla çirklənib. 2020-ci ilin noyabr ayından bu günə qədər aparılan mina təmizləmə əməliyyatları nəticəsində 110.660 hektar ərazi minalardan və müharibənin partlayıcı qalıqlarından təmizlənib və ümumilikdə 109.318 mina və müharibənin digər partlayıcı qalıqları o cümlədən və bunlara 30.679 piyada əleyhinə mina, 18.522 tank əleyhinə mina və 60.117 partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir. 10 noyabr 2020-ci il tarixindən bugünə kimi 337 nəfər vətəndaşımız müharibənin partlayıcı qalıqlarının qurbanı olmuş, 65 nəfəri həyatını itirmiş və 272 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri almışdır. Daha sonra çıxış eləyən Nazirlər Kabineti Aparatının rəhbəri Rüfət Məmmədov, texniki konferansın beynəlxalq mina təmizləmə qurumlarının imkanlarının öyrənilməsi, bu sahədə təcrübə və nəticələrin dəyərləndirilməsi, çətinliklərin aradan qaldırılması və əməkdaşlığın təkmilləşdirilməsi baxımından əhəmiyyət kəsb etdiyini diqqətə çatdırıb. Daha sonra tədbirdə ölkəmizdə ilk qadın mina təmizləmə qrupunun üzvlərinə sertifikatlar təqdim edilib. Biz qadınlar minaları təmizləyərkən Qarabağ torpağında dövlətimizə az da olsa xeyrimiz dəyməyinə görə çox sevinirik. Məcburi köçkürəm, ona görə də bu bizim üçün heç bir çətinlik gətirmir. Çünki o faciəli həyatı biz keçirmişik. Ona görə də biz bu işimizi çox qürurla irəli sürürük. Son 5 aydır, yəni biz burada Başqa Ağdam rayonunun Başqərvənd kənd ərazisində fəaliyyətə başlamışıq. Geridə qoyduğumuz 2 ay müddət ərzində isə 370 min kvadrat metr döyüş sahəsi təmizləmişik, 60 min kvadrat metr sahəsində mina təmizləmə əməliyyatları aparmışıq. Azərbaycanın ev sahibliyi etdiyi və dünyanın 25 ölkəsindən mina təmizləmə sahəsində fəaliyyət göstərən beynəlxalq təşkilatların iştirak etdiyi 2-ci beynəlxalq texniki konferansın keçirilməsində məqsəd ölkəmizin mövcud mina problemlərinin dünyaya çatdırılması, humanitar mina təmizləmə sahəsində qlobal innovativ texnologiyaların nümayiş olunması və bu sahədə beynəlxalq tərəfdaşlığın gücləndirilməsidir.